أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد yani İbn Kayyim rahimehullah'ın Fevaid kitabını götüreceğiz sizinle inşallah. Allah muvaffak eylesin. Ve bu çok faydalı kitaptı. Tesavvür edin ki bu kitap fəsillərdir. Ve fəsillər hamısı qaydalardır. Faydalar demək olar hamısı qaydalardır. Həm həyat qaydası, həm əqidə qaydası, həm etiqad faydası, həm fiqh faydası. Ve esas da nədir? Yəni insanın qəlbini yönəldən məsələlər. İnsanın qəlbini düzgün istiqamətə yönəldir. İnsanın etiqadını, insanın Quranla faydalanmasını, sünnənə faydalanması haqqında olan faydalar. İmam İbn Qayyim Əl-Cəuziyyə rahimehullah, yəni Şeyxülislamın tələbələrinə olub. Şeyxülislamın tələbələrinə olub və Şeyxülislamın deməli qəlb məsələləri və rəqaiqlar ona deyirlər. Və həmçinin etiqadda ən güclü tələbəsi olub. Amma hər şeydə yox. Şeyxülislamın İbn Teymiyyə rahimehullahın böyük mədrəsəsi olub. Böyük, yəni məktəb olub. Bina olmayıb, ha. Bina olmayıb. Sadəcə tələbələr olub. Mədrəsə deyəndə, yəni tələbələri. Yüzlərlə tələbəsi olub. Və onlardan, yəni, böyük hədis alimləri olub. Böyük fiqh alimləri olub. Böyük usulçu alimlər olub, böyük təfsirçi alimlər olub. Yəni, özü alləm olub, hər tərəfli olub. Ona görə tələblərin hərəsi də, görürsən ki, bir sahədə alim olub, alləm olub. İbn Qayyim rahimehullah etiqad məsələsində ən güclü tələbələrindəndir. Amma hədis məsələsində İbn Əbdil Hədi rahimehullah ən güclü hədis tələbəsi olub. Həmçin fiqh tələbəsi olub, ən güclü İbn Muflih. İbn Muflih, rahimehullah, Şeyxülislamın ən güclü fəqih tələbəsi olub. Hətta deyirdi ki, Şeyxülislam onun haqqında deyirsən, ümumən İmam Əhmədin məzhəbində deyib, bir şey də buraxmadım. Mən hər şeyi cəm etdin, hər şeyi yazdın, hər şeyi topladın. Hətta Şeyxülislam ona təəccüb edirdi. Dedi, maşallah sənə. Və buyurur ki, rahimehullah kitabın əvvəlində Əl-Qaidətün Cəlilə deyir böyük uca qayda. İzə əradtə l-intifə bil-Qur'ani fəcmə qəlbəkə inə tələvəti və simə'i. Əgər Qur'anla faydalanmaq istəyirsənsə Qur'anı oxuduğun zaman və dinlədiyin zaman qəlbivi Qur'ana cəm et. Qəlbivi Qur'ana yönət, cəm et. Və əlqi səmə'kə yəni qulağı yönət. Vahdur hudura mən yuxatibuhu bihi mən təkəlləmə bihi subhanahu minhu iley. Sanki elə özü yəni apar ki, sanki Allah sənə müraciət edir. Birbaşa sənlə danışır. Fərqi yoxdur, bütün ayələrdə. Bütün ayələrdə. Elhamdülə Rabbil ələmin, elə bir ki, Rəbbin sənə deyir. Elhamdülə Rabbil ələmin. Misal üçün bir fayda deyim. Rəbbimiz bizə deyir ki, Bismillahirrahmanirrahim. Bəzi rəylərə görə Bismillahirrahmanirrahim nədir? Ayədir. Bu faydası nədir? Nəyə görə Allah öz adı ilə başlayır? Ha, kimdir? Ha, Samir, gəlsin. Bilmirsən. Necə Bismillahirrahmanirrahim faydasını? Bəli. Faydasını? Bismillahirrahmanirrahim faydası əvvəli də Bismillah, axırı da Bismillah. Bismillahirrahmanirrahim. Özü niyə başlayır? Özü faydası çoxdur, faydası. Allah özü niyə başlayır? Öz adıdır. Əhsən şeyx. Bizə öyrədir ki, sən də başlayanda bismillah ilə başla. Rəzaq Allah xeyr. Və deyir ki, fə innahu xitabun minhu ləkə. Çünki Quran ondan sənə olan xitabdır. Aləli sənə rəsulihim. Yərhamuq Allah. Öz rəsulunun diliyle. Qala Teala, Allah sağa buyurur ki, baxın bu ayə, bütün bu ayə haqqında danışır. İbn-i Qayyim rahimehullah. Qaf surəsindəki ayədir. Deyir ki, İnne fi zəlikə ləzikra limən kənə ləhu qalbun əv əlqə səmə'ə və huvə şəhid. Deyir ki, həqiqətən bu Quranda öyüd nəsiyyət var. O kəs üçün ki, onun qəlbi var. Deyir, o kəs üçün ki, onun
kalbi var. Bizim hamımızda kalp var. Hamımızda. Baha göre İbn-i Qayyim yani nece tefsir edip Allah Azze ve Celle ne demek istiyor? Yani nece yani kalbi var? Hamımda kalp var akım. Şu alqa sem'a veyahut o öz eşitmesine yöneldi. Bahuva şehit. O ayık olduğu halde. Ve zelik enne temamet tesir buyurur ki İbn-i Qayyim rahimahullah iki tesirin tam olması için insan Kur'an'dan tam faydalanmak için lemme kelime vukala muessirin muqtadın ve mehallu qabilin ve şartın lihusulil eser. Üç şey yani dört şey lazımdı ki vantifail mani' ellezi yemne'u minhu. Dört şey lazımdı ki sen Kur'an'dan faydalanasın. Birinci oldu ki tesir eden şey. Birinci tesir eden lazımdı. O tesir etmez ki sen tesirlenesin. O mehallu qabilin. İkinci o tesir edeni kabul eden yer lazımdı. Kabul eden yer. Üçüncü şart lihusulil eser. Bir bəs var təsir edən, var qəbul edən yer. İndi nə lazımdır ki, o təsir edən ora təsir etsin? Buna da şərt deyilir. Şərt lazımdır. Və həmçinin üçün, dördüncü nədir? Mani olan şey ki, o təsir edən ora təsir etsin. Şərt də var. İndi mani, nəsə mani olur? O mani də nə olmalıdır? Dəf olunmalıdır ki, hətta insan nə olursun? Faydalansın. Deyir ki, bu da Allah'ın bu ayəsindədir. Bu ayə bunu, hamısını bu dört dənə məsələni özündə cəm edir. Deyir ki, qavluhu ta'ala, inna fi zəlikə lə zikra. Allah Azze ve Celle deyir ki, bu Qur'anda zikra var. Yəni nə var? İşarətun ilə mə təqaddam fi əvvəli surətə həmə və huvəl müəssir. Demək istəyir ki, Qaf surəsinin əvvəlindən bura kimi nə deməkdir? Təsir var burada. Yəni, Qur'an nədir? Təsir edəndir. Birinci şərt var. Elhamdülillah, Rəbbimiz bizə rəhmət olaraq Qur'an nazil edib ki, biz ona neynəyək? Təsirlənə həyatımızı onun üzərində quraq. Və sonra deyir ki, لِمَنْ كَانَ لَهُ قَلْبِ O kəs ki, onun qəlbi var ki, وَهُوَ الْمَحَلُّ الْقَابِلِ O qəlb də, bax, qəbul edən yerdir. Deməli, vəhiy var, Qur'an var, qəlb də var. Elim, الْمُرَاد بِالْقَلْبِ الْحَيِّ İki, sadəcə olaraq burada qəs ayıq qəlbdir. Ölü qəlb yox. Əlləzi yaqilu anilləh. Hansı ki, o qəlb ki, Allahdan, Allahın dediklərini başa düşür, əql edir. Kəmə qalə Allahu Teala, necə ki, Allah Azəbə Cəllə buyurur, İn huvə illə zikrun və Qur'anun mubin. Deyir, bu həqiqətən açıq-aşkar zikir, Və yəni Qur'an, açıq-aşkar Qur'an və zikirdir. Deyir ki, liyunzira mən kənə həyyən. Diri olanı qorxuzmaq üçün. Diri olanı xəbərdar etmək üçün. Deməli, diri qəlbi Allah nə edir? Qur'an təsir edir. Deyir ki, ey həyyil qəlb. Deyir ki, yəni qəlbi diri olan üçün. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, vəlləzi yazqurullah həy. Deyir ki, Allah zikir edən diridir. Vəlləzi lə yazqurullah. Allah zikir etməyən nədir? Ölü kimi Allah qorur. Deməli, qəlb nə olmalıdır? Diri qəlb olmalıdır. Ayıq qəlb olmalıdır. Yaxşı, qəlb nə ilə diri olur? Quranla, zikirlə, ibadətlə. Buna deyilər nə? Nə ətaları deyilər? Uluhiyyət ətaları. Əhsən şeyh. Buna uluhiyyət ətaları deyilər. Buna uluhiyyət ətaları deyirlər. Bir var rububiyyət ətaları, bir var uluhiyyət ətaları. O bu məsələyə diqqət et. Tariq abi. Baş. Şeyh Tariq. yəni, bəzələ bölkələrində saqqalına şeyh deyirlər. Şeyh o deməkdir ki, alim, ilm, əhli, belə. Yəni, saqqalın varsa, ərham da şeyhsən. Mültəzimsən, nə? Allah hamımızı müvəffəq eləsin. Deməli, rububiyyət ətası var, var uluhiyyət ətası var. Rububiyyət ətası nədir? Ruzi, ev, maşın,
evlatlar, sağlamlık, dünyada olan bütün nimetler. وَاِنْ تَعُدُّوا نِعْمَةَ اللّٰهِ لَا تُحْصُوهَا. Allah'ın nimetini sayma başlasanız sahip kurtarabilmezsiniz. Bunlar hamısı rububiyet atalarıdır. Yaxşı, neye göre rububiyet atası adlanır? Rəbb verir onu. Yani Rəbbin feili ilə sənə gəlir o. Ona görə deyirlər, rububiyet atası. Allah sənə bəxş edir. Bəxş edir. Deyir, əgər kimdə bu var, amma uluhiyyət atası yoxdur. Uluhiyyət atası nə olur sən? İbadət, zikir, Quran oxumaq, Quran tədəbbür etmək, ilm öyrənmək, gecə namazı, namazdan sonraki zikirləri tələsmədən etmək. Subhanallah, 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 subhanallah. Subhanallah, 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 belə yox. Bu o deməkdir ki, insan uluhiyyət ətasından o ətadan məhrumdur. O əta ona verilmir. Təsəvvür et. Bundan qorxmaq lazım. Təsəvvür et, bizdə nə qədər rububiyyət ətaları var. Saysaq, sahib qutarmaq olmaz. Və hansısa ibadəti biz zayi ediriksə, qorxmaq lazımdır ki, nəyə görə? Bizim üçün istidrac olar. Bəlkə o verilənlər bizim üçün nədir? İstidracdır. Bəlkə nə vaxtsa bəla tutacaq. Ona görə uluhiyyət ətasını da artırmaq lazımdır. Deməli, qaydadır bu. Sən rububiyyət ətası gələndə bir halda sevinə bilərsən. Baxırsan ki, uluhiyyətin yerindən, ibadətlərin yerindən fərzlərə önəm verirsən mi sən? Bəzən qardaşlar fərz namazında təkbiri gətirəndə əllərini qaldırmırlar göyə. Belə eləyir. Düzgün qaldır əllərini. Bu namaz. Bu Allah qatına ucadır. Hər şeyi düzgün eləməyə çalışmaq lazım. Və yaxud da rükuda dayanmır düzgün. Və yaxud da səcdə dayanmır. Və yaxud da ümumiyyət cəmaat namazı maraqlı deyil. Cəmaat namazına gəlim yoxsa yox. Yəni, o işə namazında qardaşlar gəlir, mən də gedirəm. Elə yox. Təsəvvür et, zöhr namazı cəmaatla qılmaq, gecəni bütün ibadət eləsən ondan fəzilətlidir. Bütün, çünki bu fərzdir, olsun mən. Yəni, Qüdsəz isə gəlib ki, qulumum mənə yaxınlaşdı, ən böyük əmə nədir? Ona fərz etdiyimdir. Ona görə insan, bax, nimətlər artır. Əgər ibadət artmırsa, Allah qorusun, bəla gələ bilər. Ona görə nimət artdırsa, tez uluhiyyəti də artır ki, nə olsun, balanslanma olsun. Halbuki ki, mən futihə ləhu ətaatul rububiyyəti muniyyət anhu, uğliqat anhu, ətaatul uluhiyyəti müstədraç. Kimə rububiyyət ətaları verilib, uluhiyyət ətaları, yəni ibadət, zikir, namaz, tədəbbür etmək, Quranla məşğul olmaq, dəstərə qulaq asmaq və s. müsəlmanlara yardım etmək və yaxud da yəni başqa-başqa ibadətlər o qədərdir ki, bunlar deyir, ona müvəffəq olmayıbsa, bu adam müstədraçdır. Yəni, ona istidrac olunub, bu Firon kimidir. Deyir, ona nə vaxtsa bəla tutacaq onu. Və bu yüzdə nə yaradır? Tez bizə nəsə ruzi gələn kimi, nəsə yaxşı işlər baş verən kimi tez qoxmalıyıq. Bu möminin təsəvvür ilə münafiqdən fərqidir. وَالَّذِينَ يُؤْتُونَ مَأَتَوْ وَقُلُبُهُمْ وَجِلًا Onlar edərlər və qəlbləri qorxu içində qalar. Haşa namaz deyir ki, ya Rasulullah, niyə qorxurlar onlar? Əməl edirlər. Deyir ki, qorxurlar ki, onlardan qəbul olunmaz. Onu yarımlər deyir ki, الْمُؤْمِنُ يَعْمَلْ وَيَخَفْ Mömin əməl edər və qorxar. وَالْمُنَافِقُ يَتْرُكْ وَيَعْمَنْ Münafiq isə tərk edər və əmin olar ki, problem yoxdur. Allah bir daha da olsun. Və sonra buyurur ki, Qeym Rahimullah, deməli, vəhi var və qəlb yer var. O qəlb yer nə olmalıdır? Diri olmalıdır. Yəni, nə ilə diri? Uluhiyyət ətaları ilə diri olmalıdır. Yəni, ibadətlərlə ki, biraz öncə deyilir. Ona görə Allah Azza ve Celle buyurur ki, لِيُنْزِرَ مَنْ كَانَ حَيَّنْ Yəni, diri olanlara xəbərdar etmək üçün. Çünki həqiqətən ölü olan fayda götürmür. Hətta nə deyir? İnsan işində ol, bizdə işimizdə olar. Bu ölüdür. Tərpənmir, meyiddir. Buna fayda vermir. Hətta vəhiy gəlsə belə təsir etməyəcək ona. Çoxu vaxtı qəlbin vəhiydən faydalanmasını qarşısına alan günahlar
günahlar koymur. Günah koymur ki oran Allah'ın nuru girsin. Tusari rahimullah buyurur ki haramun alel kalbi en yedhulehu nur fihi şey'un mimma yekrahuhullah azze ve cel. Ki o kalbde ki Allah'ın ikrah ettiği şeyler var, ora Allah'ın nurunun girmesi haramdır. Bak bu Tusari rahimullah'ın sözüdür. Ve sonra buyurur ki üçüncü ne deyir? Şart. Ve birinci təsir edən. İkinci yer. Qəbul edən yerin olması. Qabın olması. Ona görə sələflərdən biri deyir ki Əl-qulub Əniyyətullahi fil ard. İki qəlblər Allahın yer üzərində olan qablarıdır. Bax, qablardır. Allah öz nurunu ən bahalı, ən uca, ən qiymətli şeyi istədiyi qaba qoyur. O qablar necə olmalıdır? Təmiz olmalı. Sən qonağa heç çirkli qab qoymuşsan mı? Heç yox. Nə deyərlər ona? Deyir, Rəbbin sənə nazil edir. Və sən necə çirkli saxlayırsan? Təmizlə ki, qoy gəlsin, girsin. Təmizlənməsə, girməyəcək. İki, sonra üçüncü nədir? Şərt. Bu da nədir? Və huva və əlqə səmə. Və yaxud da eşitməsini yönəldib. Yəni, faydalanmaq istəyir. Bəzən görsən ki, dərsdə olursan, görsən ki, biri yatır, biri qulağı asmır, biri telefonla məşğuldur. Demək, bu neyin əmir? Əl-qəssəm ay yoxdur bunda, şərt yoxdur. Və bəzən də biri telefona baxır, görsən ki. Və deyir ki, sanki nədir? Yəni, telefonda olan şey, misal üçün, öz işinə baxır, şey, bəzi qardaşlar fayda yazır, şeydir, bu aid deyil. Amma bəzən görsən ki, insan neyinir? Görsən, başqa ilə WhatsApp-a girib, dəstə damı, o bilsin, deməli, əl-qəssəm ay yoxdur, faydalanmayacaq. Və hətta desək ki, mən eşidirəm, mən dərsdən qulaq asıram, o yalancıdır. Çünki Allah Azə və Cəllə deyir ki, biz bir kişinin qəlbin yovfunda, boşluğunda iki qəlb qoymamışıq. Ya bu, burayla məşğulsan, ya başqa yerlə. Ona görə faydalanmaq üçün əl-qəssəm ənədir, mütləqdir. Ki, diqqət eləməsin. Nə fayda var burada? Allah nə danışır? Allah Azə və Cəllə nə deyir? Bu şərtdir. Və deyir ki, vəccəhə səm'əhu və əsxə həssətə səm'ihi ilə mə yuqalu ləhu. Deyir ki, öz eşitməsini yönəldər və susar və dinləyər ki, hətta oradan fayda alsın. Və həzə şərtü təəssürü bir kələm. Bu da deyir, kəlamla, Allahın kəlamı ilə təsirlənməyin şərtidir. Yəni, əgər istəsən ki, təsirlənsən, şərt nədir? Gəlir dinləyəsən. Ona görə Allah Azəbə Cəllənə buyurur ki, وَاِذَا قَرَعْتَ الْقُرْعَانِ فَاِسْتَمِعُوا لَهُ وَاَنْسِتُوا لَعَلَكُمْ تُرْحَمُ Düz dümə yəni. وَاِذَا قُرْعَانِ جَزَاقَ اللّٰهِ خَيْتِ İlən nəsə var orada. وَاِذَا قُرْعَى الْقُرْعَانِ فَاِسْتَمِعُوا لَهُ وَاَنْسِتُوا لَعَلَكُمْ تُرْحَمُ Yəni, əgər sizə Quran okunduğu zaman, yəni, susun və dinləyin ki, bəlkə sizə rəhm olmasın. Və sonra dördüncü şərt odur ki, وَهُوَ شَهِيد Ey şahidul qalbi hadirun ğayru qaib. Deyir ki, qəlbi yəni ayıq olmalıdır. Qəlbi ayıq olmalıdır ki, faydalansın. Qal İbn-i Qutaybə, İbn-i Qutaybə rahimallah buyurur ki, istəmə kələm Allahi və huvə şahidul qalbi və fəhm. Deyir ki, Allahın kəlamını kim qəlbi ayıq olaraq fəhm edərək dinləyərsə, neysə bir qafilin və ləsəhin deyir, qafil olmayaraq yəni o kəs deyir, Yəni fikri başqa yerdə olmayaraq o kəs faydalanır. Və huva işarə iləl mani' min husulit təsir. Qəlbin ayıq olmaması təsirin hasil olmaması üçün nə olması üçün nədir maneədir. Və huva səhvul qalbi və ghaibatuhu an ta'qul ma yuqal lahu fi nazar fihi və təammulihi. Bu da deyir, nədir? Qəlbin səhvidir. Qəlbin başqa yerdə olması da hansı ki Yəni, insanın tədəbbür etməsi üçün mani olur. Deməli, İbn Qayyim rahiməllah buyurur ki, fəizə həsələl müəssir və huvəl Qur'an, deyir ki, Qur'an var və deyir, qəlb var, yəni, diri qəlb var və şərt də hasil olub, deməli, Qur'an var, təsir edəndir, diri qəlb var və şərt də nədir?
kulak asmak, dinlemek, susup dinlemektir. Ve hemşin maniye de aradan kalkıp, o da nedir? Kalbin başka yerde olmasıdır maniye. O da aradan kalkıp, yani kalb yönelip. Anil ma'nel hitab, lihasalel eseru ve huvel intifa'u ve tezekkur. Peki, böyle olduğu halde insan faydalanır, tezekkur edir ve Kur'an'la fayda elde edir. Yani bu da Kur'an'la faydalanmak için İbn-i Qayyim'in getirdiği qaydaydı. Ve Allah Teala'dan istəyirəm ki, bizi ona müvəffəq eləsin. Və axiru da'vana. Elhamdülillahi Rabbil alemin. Subhanakallahu hamdik. Eşhedü an la ilahe illa ent. Estağfirüke.